Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Bugün yenə sizinlə Təhsil İdarəçiləri Assosiasiyası və T-Network Təhsil İşçilərinin kommunikasiya və təcrübə platformasının təşkilatçılığı ilə Bələdçi verilişində xoş gördük. Bugünkü bələdçimiz öz sahəsinin mütəxəssisi olan bir insandır və qonağımız Reymond Finçdir. Reymond müəllim Azərbaycanda öz şanı ilə, uğurları ilə tanınan Heydər Əliyev adına Müasir Təhsil Kompleksinin baş məsləhətçisidir və o müxtəlif karyerasında, 20-25 illik karyerasında xüsusilə də şagirdlərin mental sağlamlığı barədə araşdırmalar aparır, tədqiqatlar aparır və bu sahənin də özü mütəxəssisidir. Xoş gəlmişsiniz Reymond müəllim. Welcome. Thank you very much. Thank you very much, Qoşqar. Good to be here and a very interesting and far-reaching subject to talk about. Salamlayırıq sizi Qoşqar müəllim. Dəvətiniz üçün təşəkkür edirik. Burada olmaq bizə çox xoşdur. Çünki mövzu öz-özlüyündə də çox maraqlı bir mövzudur. Onda icazənizlə mən başlamaq istəyirəm. Belə bir sualla ilk müraciətimi icazənizlə edərdim. Mr. Reymond, mental sağlamlıq deyəndə biz nə başa düşməliyik, nə başa düşürük və adətən insanlar bu məsələlərdən görəsən niyə biraz aralı gəzirlər, biraz qaçırlar bu anlayışlardan, mental məsələlərdən? Please allow me to address my very first question. I would like to know, what do we mean when we say mental health? What do we mean by that? And why do you think so that people are a bit reluctant to discuss this kind of issues that are a bit related to the mental issues? Okay. Well, thank you. That's a really good starting point, Qoşqar. When we talk about mental health, it's a very wide-ranging and interesting and interconnected subject. In the sense that we approached it in our school, we were talking about mood regulation, we were talking about sleep patterns, we were talking about healthy lifestyle, we discussed things like what other aspects, mild panic attacks, that kind of thing. Because we were approaching the subject for the first time, we didn't dive into the subject with some of the more serious and darker aspects of the subject, like eating disorders or self-harming behaviors or suicide. But all of those things do fall under the, within the scope of mental health and well-being. Actually, before the show, because of our pre-conversation, Fidan and I put together a mind map of all the things that fall underneath the topic of mental health. And that really helps illustrate how wide-ranging it is. İlk öncə sualınız üçün təşəkkür edirəm Qoşqar müəllim, çünki başlanğıc üçün elə ünvanlana biləcək ən gözəl sual məhz budur. Əslində bilirsiniz, bu mental sağlamlıq mövzusu öz-özündə çox bir geniş mövzudur və onun tərkibində yer alan bütün mövzular, belə deyək, bütün bu mövzular bir-birlə birbaşa bağlıdır. Biz sizin olaraq bu mövzuya toxunduq və məhz məktəb olduğumuz üçün bu mövzunun daha dərin, daha qaranlıq tərəflərinə deyil, başlanğıc olaraq şagirdlərimizin, heyətimizin mental sağlamlıq haqqında bilmələri olduğu, belə deyək, giriş hissəsi, başlanğıc məsələlərdən danışmağa başladıq və burada məsələn deyək ki, biz öz məsəl üçün deyək ki, bugün havamız yaxşı deyil, onu necə belə deyək, tənzimləyə bilərik. Bundan sonra bildiyiniz kimi çox insanlar insomniyadan əziyyət çəkir, yəni yuxusuzluqdan əziyyət çəkir. Bundan sonra məsələn necə daha sağlam həyat tərzi sürmək olar. Məsələn elə insanlar olur ki, panik ataklar keçirirlər, lakin biz bunların təbii ki daha yumşaq belə deyək dərəcələrinə toxunduq və daha qaranlıq tərəfləri bilirsiniz ki, bulimiya aiddir, intihar aiddir. Biz buralara daha dərinliklərinə getməməyə qərar verdik. Bir də ki, sizlə bildiyiniz kimi bu görüşdən öncə bir görüş keçirmişdik və o iclasdan sonra biz birgə mind map, yəni ki, beyin xəritəsi hazırlamışıq və istərdik icazəsilə sizə göstərək. Siz biləsiniz ki, mental sağlamlıq dedikdə hansı müxtəlif digər mövzular da məhz mental sağlamlığın içində öz yerini tapır və yaxud da ki, əks olunur. So I'll just continue. I'll say, first of all, a big welcome. Thank you to Fidan, our translator.
Fidan is my personal assistant at school, and she is someone who is much more accustomed to being in front of the camera than either of us, I think, because she presented 2 live stream events, one of which had 10,000 views. Thank you very much, Mr. Finch. It's very kind of you to say that. Qorxuram ki, bu mən tərəfindən təvəzzükar səslənməsi, mən bunu tərcümə etsəm. Özümü təqdim edim. Mən Fidan Vəliyevayım. MTK-da cənab Finç ilə birlikdə işləyirəm. Mən tərcüməçiyəm və bugün Qoşqar müəllimi sizlə və hörmətli izləyicilərimizlə olmaqdan qürur duyuram. Çox xoşdur. Çox sağ olun. Çox təşəkkür edirəm. So you can see my mind map on the screen, I presume, yes? Yeah, lovely. Okay. Now, I mean, the point of this really is to accommodate 2 things. First of all, when you start talking about mental health, I end up coming to the point where I have to attach it to a framework of understanding to do with general well-being. If I try and approach mental health as an isolated topic, I find that my ability to conceptualize it and to strategize it becomes too limited. So all sorts of things come under this umbrella. We've got depression, we've got sleep, we've got healthy diet and exercise, we've got education, and the nature of curriculum you teach has a link to mental health, meditation and mindfulness. And I even, this exercise also sort of teased me into an interesting aspect of this, which is how contextually similar and different mental health can be. Now, for example, in the United States, there's a strong link between mental health and gun control and gun violence. So I just found this a really interesting exercise, and it kind of helped cross-pollinate all the things I wanted to talk about today. Bəli, ümumiyyətlə mental sağlamlıq mövzusuna 2 cür yanaşmaq olar. Bir var ümumi yanaşmaq, bir daha var belə deyək, bir növ hissələrə ayırıb onları bir növ strategiyasına atmaq. Lakin ümumi danışanda ümumi danışsaq, mənim aklıma gələn ilk söz rifahdır. Mental sağlamlığı rifahla da əvəz etmək olar. Bildiyiniz kimi, bu gördüyünüz kimi mental sağlamlığı biz sanki bir çətir kimi görsək, o çətirdən balaca mövzular doğur və burada məsələn daha öncə qeyd etdiyimiz kimi yuxusuzluq ola bilər, yuxusuzluq, idmanla məşğul olmaq, təhsil, hətta bir maraqlı faktı deyək ki, şagirdlərin təhsil aldığı kurikulumda məhz uşaqların mental sağlamlığına təsir göstərə bilər. Məsəl üçün, uşaqların və yaxud böyüklərin atdığı dərmanlar və s. və əlaxır. Bilirsiniz, mən bu mövzuna dair araşdırmalar aparandım. Mənim diqqətimi çəkdi ki, mental sağlamlıq mövzusu eyni zamanda həm eyni ola bilər, həm də eyni zamanda bir-birindən çox fərqli ola bilər. Məsələn, misal olaraq götürə bilərəm ki, gəlin Amerika Birləşmiş Ştatlarından söz açaq. Orada mental sağlamlıq mövzusu biraz fərqli ola bilər. Çünki orada bildiyiniz kimi olduğu silaha nəzarət başqa cürdür və əfsuslar olsun ki, məhz bunun nəticəsində bəzi kədərli hadisələr də bildiyiniz kimi baş vermişdir məktəbdə məsələn. And now I'm looking at that. I'm trying to answer your full question, Qoşqar, because you asked me about not only what mental health was, but why it's stigmatized. When I look at that, I think actually there's so much more I could add to this. I could get into special educational needs, and because I see special educational needs like autism as a slightly different field, but then creating a school where well-being is a theme and well-being is done in an effective way, it will also be a friendly environment to children who have autistic spectrum disorder and other forms of special educational need. So there's so much more you could potentially add to this mind map. But of course, if you do choose to, for the first time, broach that subject as a school, you have to crystallize a few key themes to talk about. So these were the aims of our Mental Health Week, which was really the start of a conversation about mental health and trying to kind of focus on certain key priorities. Bəli, Qoşqar müəllim, siz verilişin əvvəlində sual ünvanladınız. Bəs mental sağlamlıq deyəndə nə nəzərdə tutulur və bu mövzunun ətrafında niyə bu qədər stigmalar var? Ümumiyyətlə, bilirsiniz, bu mövzu çox detallı, çox geniş danışmaq olar və bu beyin xəritəsinə də çox mövzular əlavə etmək olar. Sadəcə olaraq mən bura əlavə edəcəklərimdən biri bəlkə də xüsusi qayğıya olan, ehtiyacları olan uşaqlardır. Məsələn, bura biz misal olaraq autizm olan uşaqları misal çəkə bilərik. Amma əslində bu mövzuda bir-birindən daha öncə dediyimiz kimi çox bağlıdır. Əgər deyək ki, istənilən məktəb olsun və yaxud ki, digər mühit olsun, əgər orada hamının rifahı yerindədir və mental sağlamlıq
belə problemləri də yoxdursa, autizmlə əziyyət çəkən uşaqlar üçün də sağlam bir mühit yaranmış olacaqdır. Bundan sonra əslində daha dediyim kimi çox şeylərdən danışmaq olar. Sadəcə biz bir məktəb olaraq ilk dəfə bu mövzuya toxunduğumuz üçün qərara gəldik ki, mental sağlamlığın keşiyində mövzusun adı ilə bir həftə keçirdik məktəbimizdə və bu mövzuya həsr etdik və sırf sadəcə olaraq belə deyək, bu söhbəti açmağa qərar gəldik ki, yəni nədən başlamaq olar və daha başlamaq üçün məhz bu mövzuları seçdik. Yəni bir daha dediyim kimi dərinliklərdən getmədik. Yəni Fidan xanım, icazənizlə bu sual da soruşardınız. Yəni niyə məhz deyək ki, xüsusilə də yeniyetmələr üçün bu daha çox əhəmiyyət kəsb edir? Yəni xüsusilə niyə ibtidai siniflər üçün deyil, amma daha çox yeniyetmələr üçün bu xüsusi bir əhəmiyyətə malikdir və sizin məktəbdə bu işə niyə belə bir xüsusi bir nəzarət altına götürdünüz və belə bir həftə keçirdiniz? So the question pops out of what you have said. I would like to know why this topic is more important for and to teenagers rather than to primary, like elementary students, and why as a school you have chosen to pay or like draw your attention much more to like teenage side of this issue comparing to, for example, other age groups. That would be a good question, but I think that your question is based on perhaps a miscommunication between us. We focused on all of the age groups. Focusing on the primary age range is also extremely important because many of the problems, I mean, for example, in our panel discussion, she said that between 15 and 19 years of age, suicide is the second biggest cause of death to girls, and it is the third biggest cause of death to boys. I believe that's according to UNICEF. But in response to what you're asking me, in order to prevent that situation from coming about, you need to teach social emotional intelligence, and you need to teach life skills, and you need to make sure that your school climate and culture is healthy in the primary school, so hopefully so that you can prevent things from reaching that point. So we absolutely don't see primary mental health as a lower priority, but I think teenagers and young people are sometimes characterized as being the kind of nerve center of the issue, because that's when the more tragic and newsworthy dimensions of the problem tend to rear their head. Bəli, sadəcə olaraq mən bu sualımıza daha dediyiniz suala biraz aydınlıq gətirim. Ümumiyyətlə biz məktəb olaraq tək yeniyetmələrə deyil, bütün yaş qrupuna mənsub olan uşaqlara mental sağlamlığa dair fəaliyyətlər keçirmişik. Yəni bu həftə hamına etibar edir. Bildiyiniz kimi, əgər biz bu yaxınlarda bir panel diskusiyası aparmışdıq MTK olaraq və bu mövzunu xarici ekspertlərdə də və yerli ekspertlərdə müzakirəsini aparmışdıq və orada da bir maraqlı bir fakt qeyd edilmişdir ki, deməli UNICEF-in araşdırmalarına görə 15-19 yaşlı uşaqlar əfsuslar olsun ki, intihara cəhd göstərəndə, intihar edəndə, deməli mental sağlamlıqdan əziyyət çəkən uşaqlar, məsələn, intiharın mövzusu olaraq mental sağlamlıq ikinci yerdədir və oğlanlara gəldikdə isə əfsuslar olsun ki, bu üçüncü yerdədir. Və bir daha dediyim kimi, biz hamını çalışdıq ki, mental sağlamlıq haqqında maarifləndirək. Sadəcə olaraq düşünürsünüz, məktəbdə ümumiyyətlə sağlam mühitin olması, uşaqların sosial-emosional tədris alması, emosional intellektdən xəbərdar olmaları və onlara lazım olan həyatı bacarıqları öyrətmək bizə MTK olaraq çox prioritetdir ki, biz onlara aşağı yaşdan məhz onlara belə deyib bir növ aşılamaq istəyirik ki, böyüyüb yeniyetməlik yaşına gələndə, hansı ki düz yeniyetmələr bu mövzunun daha çox belə deyək məşhur tərəfləridir, belə deyə bilərik ki, məhz o həmin o biraz kritik yaş dövrünə gələndə bizi kədərləndirəcək heç nə etməsinə belə deyək. Çox sağ olun cavabınız. Növbəti sualımı belə qoymaq istəyirəm icazənizlə. Məktəb olaraq ümumiyyətlə məktəblər Azərbaycanda sizin nümunənizdə mental sağlamlığı inkişaf etdirmək üçün nələr edə bilər? Siz nə edirsiniz? Başqa məktəblərə nə məsləhət görürsünüz? Yəni, hansı fəaliyyətlər bir həftə ilə məlumdur ki, bu bütün ili əhatə etmir bir həftə. Yəni, bir
məlumatlıq, bir maarifləndirmə aparılır bir həftə içərisində. Amma ümumi bir il içərisinə ümumiyyətlə məktəbin bir missiyasına, vizyonuna o mental sağlamlıq qoyulmalıdır, bəlkə də fəlsəfəsində yer almalıdır. Siz məktəb olaraq nə edirsiniz və nə məsləhət görürsünüz digər məktəblərə ki, xüsusilə dövlət məktəbləri nəzərə alsaq, mental sağlamlığın inkişafı barəsində nə edilə bilər? Please allow me to ask my next question. It's about we would like to know what you're doing as a school, as MTK, and what as regards of mental health, and how other schools, public school for example, can take you as an example and take something from you. So what's your vision and what's your mission? Obviously, it's a good thing to have a week dedicated to this topic. Raise awareness, but obviously 1 week is not enough for one academic year. Yeah, so Qoşqar Məhərrəmovun, according to his opinion, mental health should be one of the core values of school and should be within school philosophy. So as a school, what we can offer to other schools? Okay, excuse me. In response to your question about schools approaching the subject, I would say first of all, it has to be approached with a lot of moral purpose. Some subjects, you can kind of take the attitude, my school's going to be better than your school, and you can be competitive. I think mental health is not a subject like that. So I agree with Qoşqar. I think it has to be central to your school values, and I think you have to approach it from a really sincere point where you care about the students and you care about the staff. And you also care about the wider community. Now, in terms of how you would approach that as a public school or a private school, obviously there are different resource situations, there are different needs, but I think there are certain common things that you have to get right. First of all, your school climate and culture. I've made some notes actually about this because I expected you to ask me how you make a mentally healthy school. And I would say, do you define your values actively? Do students grow up with a sense of belonging to their community and their school? Are students happy coming to school? Are staff happy coming to school? Are the relationships transacted in an atmosphere of respect? What is done to make the school's values, for example, many schools have respect or reciprocity, or global citizenship, or growth mindset embedded in their codex and their website, but what do you do to make that a reality? So the first thing I think you have to do is to get the school culture right. And that means the adult-to-adult relationships, the adult-to-child relationships, and the relationship with other stakeholders as well. I believe your school has to be an aspirational place, but it also has to be a fair place. I believe the school has to have a good balance between what they call, Chris Watkins calls learning and performance orientation. So we all understand how the exam system works and that students ultimately are going to go to university, but we have to value learning as a positive in itself. And we mustn't let our school become an exam factory and have a reductionist curriculum where we're only talking really about the abiturient subjects or the state or the IGCSE subjects. So there's an awful lot of things in terms of climate and culture you have to get right to have a mentally healthy school. Some of these cost money, some of these do not, and therefore they're equally open to everyone. Bəli, birinci məktəblərin yanaşmasından gəlin danışaq. Düşünürəm ki, birinci müəyyən məsələlərə fərqli yanaşmaq lazımdır. Ümumilikdə bəli, məktəblər arası belə deyək, yarışma ola bilər, sağlam rəqabət ola bilər və mental sağlamlıq mövzusuna gəldikdə rəqabət olmamalıdır məktəblər arasında. Qoşqar müəllimin sualına gəldikdə isə məktəblər nə edə bilər? İlk öncə bütün məktəblər fərqi yoxdur ki, özəl və yaxud da ki, dövlət məktəbləri. Bura siz qəlbən yanaşmaq lazımdır və doğrudan da məktəb öz şagirdlərinə, müəllimlərinə, inzibati heyətinə doğrudan da onları sevdiyini və onlara qayğıyla yanaşdıqlarını göstərməyi bacarmalıdırlar. Və
tək ümumiyyətlə öz məktəblərində deyil, ümumiyyətlə cəmiyyətə qayğı ilə yanaşdıqlarını göstərməlidirlər. Bəli, əlbəttə ki, biz anlayırıq ki, özəl məktəb və dövlət məktəbləri arasında fərq ola bilər. Çünki özəl məktəblərdə bəzi resurslar və yaxud da ki, tələbatlar fərqli ola bilər, amma müəyyən ümumi şeylər var ki, o bir məktəbin strukturundan asılı olmayaraq eyni olmalıdır. Və bildiyiniz kimi, bəlkə də görmüsünüz, çox Amerika məktəblərində, istəyir web saytlarında olsun, və yaxud da digər xarici məktəblərdə, məsələn, plakatlar asılır və bizim məktəbimizin əsas dəyərləri nədir, o qeyd olunur. Buna misal olaraq, məsələn, bizim şagirdlərimiz yaxşı vətəndaş olmalıdır və yaxud da ki, qlobal vətəndaş olmalıdırlar. Bu kimi bəzi belə deyək, devizlər olur və yaxud da ki, hansısa belə deyək, sözlərdən istifadə edirlər. Düşünürəm ki, həmin o dəyərləri uşaqlara aşılamaq lazımdır və uşaqlar bilməlidirlər ki, o ibarətdir. Uşaqlarda mənsubiyyət hissini yaratmaq lazımdır. Onlar başa düşməlidirlər ki, bax, mən bu məktəbə mənsubam, mən öz ölkəmə mənsubam. Ümumiyyətlə, təbii ki, məktəbdə sağlam və bir xoşbəxt mühit yaratmaq lazımdır. Fərq yoxdur, böyüklər arasında və yaxud da uşaqlar arasında, böyüklə uşaq arasında münasibətlər doğrudan da hörmət hissi üzərində qurulmalıdır. Bilirsiniz, məktəb ümumilikdə gərəksiz bir yerə, belə deyək, çevrilməlidir və biz bilirik ki, bütün məktəblərdə əvvəl-axır bir, deyək ki, bizim üçün hədəflər olur ki, məsələn, bu şagirdlər məktəbi bitirəcək və hansı universitetə daxil olacaqlar. Lakin biz bu tədrisin özünü də maraqlı bir prosesə çevirməliyik ki, uşaqlar doğrudan da məktəbə gələndə özlərini xoşbəxt hiss etsinlər. Tədrisdən bir növ deyək zövq alsınlar və biz məktəbləri sırf imtahan zavoduna çevirməli deyilik. Və çatda da yazıldığı kimi Chris Watkins, məsələn, istinad edə bilərsiniz onun işlərinə, məqalələrinə. Ümumiyyətlə, şagirdlərin mental sağlamlığı rifahına gəldikdə isə, bəli, bəzi məsələlər var ki, bu məktəbdən hansısa bir maddi vəsait tələb edə bilər. Amma ümumilikdə məktəbdən rifahı yaratmaq və mental sağlamlığı yaratmaq üçün ümumi əsas şeylər pul tələb etmirlər və ümid edirik ki, görüşdən sonra məktəblər də o hissi onları şagirdlərinə aşılayacaqlar. So I'm really sorry because you're asking me such interesting questions and I've got enormously detailed answers, and with the translation it's going to take quite a while. But yeah, I mean, that covers the school climate and culture. You then have to look at the systems, interventions and support services that your school has. Now, this is everything from your school's behaviour policy through to your school's psychologists and counselling services. These kind of things need to be right as well. For example, with the behaviour policy, do you simply punish students, or do you have elements of restorative practice and kind of talk therapy in the way that you discipline and you deal with your students? So that's really important. I mean, in terms of other systems you require, staff can say my door is always open, but is it really? You know, is there time for teaching staff to act as a trusted adult for students if they need to discuss things? Is the school counsellor or psychologist genuinely available and open to have those conversations in the cases where that trusted adult doesn't have the specialist skills to help? I mean, if you have a relationship difficulty in school or a lower level kind of issue, then it's great to go to your class teacher about it. But there will be occasions when you have to go to somebody who is a specialist. Do you have an anti-bullying committee? Do you have an anti-bullying policy? Do you have a child protection policy? And are there any systems for supporting vulnerable children who have experienced bereavements, who are experiencing family breakups, things like that? So we talked about climate and culture. I'm now talking about kind of systems and interventions that a school needs to have two of those three pillars of a mentally healthy school. Qoşqar müəllim, zirvə hesab edin, siz sualları ünvanlayırsınız, doğrudan gözəl suallar və mən çox uzun danışıram bu barədə, üstəlik mənim tərcüməm də vaxt aparır. Sadəcə olaraq bu mövzuya dair deməyə o qədər əlavə etməli o qədər şeylər var ki, məsələn, ümumilikdə ümumiləşdirsək cavabı, məktəbdə bir dəstək sistemi olmalıdır. Ümumiyyətlə, məktəbin davranış qaydaları varmı? Məktəbin psixoloqu varmı və psixoloq hər zaman uşaqların yanındadırmı? Məsələn, əgər bu məsələlərə istənilən bir məktəbin cavabı hədirsə, demək ki, artıq onlar düzgün yoldadırlar bir növ. Buradakı sistemi ümumiyyətlə düzgün qurmaq lazımdır. Məsələn, hansısa bir müəllim deyə bilər ki, uşaqlar, sizin hansısa çətinliyiniz varsa, mənim qapım sizin üzərinizə açıqdır.
Bəs sual bundadır ki, doğrudan da o müəllimin qapısı uşaqların üstünə açıqdırmı? Uşaqlar çətinlik çəkəndə doğrudan da o müəllimlə danışmaq, bölüşməyi onlar üçün rahatdırmı, yoxsa yox? Ümumiyyətlə, bəzən ola bilər ki, bəlkə müəllimin doğrudan da uşaqlara qulaq asmağa hazırdır, amma ola bilsin ki, uşağın elə mövzularda, elə şeylər var ki, müəllimin bu ixtisası deyil, bəlkə uşağa hansısa bir mütəxəssis köməyi əlbəttə ki, lazım ola bilər. Və məsələn, digər aspektlərdən danışsaq, məsələn, məktəb öz-özünə sual verməlidir ki, məndə bullyingə, yəni zorbalığa qarşı məndə hansısa bir qaydalar varmı, məsələn, komitet varmı, məsələn, bu kimi məsələlər də öz əksini tapmalıdır. Bir də ki, biz təbii ki, uşaqlara biraz fərqli də yanaşmalıyıq. Təbii ki, hər bir uşaq eyni deyil və elə uşaqlar var ki, o birisindən biraz daha zəifdirlər və məktəb həmin o uşaqları da nəzərə almalıdır. Məsələn, elə ola bilər ki, uşaq doğrudan da müəyyən əziyyət çəkə bilər. Məsələn, deyək ki, uşağın əgər ailəsində rəhmətə gedən varsa və yaxud da uşağın valideynləri boşanıb və yaxud da boşanma ərəfəsindədirsə, təbii ki, belə şeylər də uşağın rifahına, mental sağlamlığına təsir göstərir. Ona görə də ümumi bir sistem olmalıdır ki, özündə belə şeylərə etibar etməlidir ki, belə şagirdlər olanda və yaxud da belə halını üzləşəndə məktəb buna qarşı belə düzgün reaksiyalar verə bilsin. So I'll just jump in with the last of the three pillars then, Qoşqar, unless you want to ask me about one of the first two. Okay, the final pillar is curriculum. So do the students enjoy the curriculum? Do you teach a broad and balanced curriculum? So do you teach a reductionist curriculum, which is only English, math, science, or do you allow children who are good at geography and art and PE to express themselves? Is PE, physical education, that's very important for mental health. Is that taught in an atmosphere of respect? It isn't always. Sometimes you have quite harsh physical education teachers who, like the captain of the football team and his friends, and aren't so friendly to everyone else, right? So that's important. Children have to grow up enjoying physical exercise, and that's a very simple thing that any school can get right if the expectations are clear and they have the right people. Does your school have a social emotional learning program? So I think it's important to teach life skills and emotional intelligence, and it's important to teach financial literacy as well to students, budgeting skills, because these are all things that if they don't acquire when they're young, and you can start this stuff in primary, in response to your earlier question, but if you don't start those things when they're young, they can be much harder to acquire at a later stage. So the curriculum has to be one which fosters mental health as well. And you're really looking for what they call the Pygmalion Effect. A colleague of mine reminded me of that recently. It's a Rosenthal and Jacobson idea. It's that people will rise to your expectations. You don't want an atmosphere where you're expecting moderate or even negative things of your students. So, your curriculum should encourage that. Və üçüncü bizim son belə deyək aspektimiz təbii ki, məktəb olaraq nədir? Kurikulumdur. Və kurikulumda məktəblər öz-özlərinə sual verməlidirlər ki, bizim kurikulumumuz necədir və düzgün balanslaşdırılıbmı? Məsələn, elə məktəblər var ki, məsələn, əsas fənlər var ki, biz görə bilirik ki, riyaziyyat, əsas dil hansıdır, ana dili, rus dili, ingilis dili və yaxud da ki, təbiət elmləri fənni və s. bəlaxır. Amma əslində təbii ki, elə digər fənlər var ki, bura biz incə sənət, bundan sonra bədən tərbiyəsi kimi dərsləri də hökmən əlavə etməliyik. Bir də ki, məsələn, deyək ki, bədən tərbiyəsi dərsi məktəbdə keçirilir. Bəs o necə keçirilir? Adətən, əfsuslar olsun ki, bəzən bədən tərbiyə müəllimləri biraz çox, belə deyək, çox idmanla məşğul olduqları üçün uşaqlara qarşı biraz sərt ola bilərlər və yaxud da ki, biraz kapitanı biraz daha çox irəli çəkə bilərlər, amma əslində bu elə olmalı deyil. Bütün uşaqlar fiziki gücündən asılı olmayaraq idman dərsində onlara əyləncəli gəlməlidir, belə deyək. Bu saydığımız bu kimi aspektlər heç biri maddi vəsait tələb etmir və istənilən məktəb bunu özlüyündə belə deyək, öz kampusunda təşviq edə bilər. Sadəcə olaraq məktəb özü gözləntiləri düzgün belə deyək, seçməlidir və bütün hər şey həm məktəbdə hər bir kəsə aydın olmalıdır ki, bax, məktəbin gözləntiləri nədən ibarətdir. Məsələn, biz bura misal olaraq çəkə bilərik ki, biz MTK-da eyni zamanda uşaqlara maliyyə savadlılığı dərsi də keçirik və bu aşağı yaşdan başlayır. Çünki məsələn, gələcəkdə məsələn uşaqların öz
finanslarını idarə edə bilməməsi, maliyyə vəsaitlərini falan, bu da öz-özlüyündə mental sağlamlıq məsələlərinə gətirib çıxarda bilər. Aşağı yaşdan nə qədər ki tez öyrənsələr belə şeyləri, bu onlar üçün faydalıdır. Bir də ki, məsələn, sizə deyim ki, məsələn, Jacobsona istinad etsək, əslində biz məktəb olaraq məktəb fikirləşməli deyil ki, məsələn, mən şagirdlərdən hansısa bir hədəfi qoyacam və onu çatacaqlar və yaxud da hədəflər aşağı olmalıdır. Əksinə, yüksək nəticələr və effektiv nəticələr əldə etmək üçün məktəb hər zaman öz gözləntilərini daha yüksəkdə tutmalıdır, qaldırmalıdır, digər sözlə desək. Çox təşəkkür edirəm. Çox təşəkkür edirəm. Yəni bu belə çıxır ki, mental sağlamlığı inkişaf etdirmək üçün bu maliyyəyə çox da ehtiyac yoxdur. Bu çox gözəl bir nöqtədir. Çünki bir çox insan bu prosesdə hansısa bir şikayətlər edir və yaxud hansısa vəziyyətin mövcud çətinliyin arxasına sığınır. Amma siz xüsusilə onu qeyd eləməyiniz çox xoşdur ki, bunun üçün hər hansı bir maddi vəsaitə ehtiyac yoxdur. Sadəcə strateji planlaşdırma, bir heyət, bir nəzarət mexanizmi və bir plan lazımdır ki, bu məktəbdə bir mental sağlamlıq mühiti qoruna bilsin. Çox təşəkkür edirəm. Həqiqətən çox maraqlı bir məsələdir bu. Xüsusilə dövlət məktəblərimiz üçün gözəl bir nümunədir. Mən bunu növbəti sualda bunu qeyd etmək istəyirəm. Bəs mental sağlamlığı inkişaf etdirmək üçün məktəbin digər tərəfdaşlarının məsuliyyətləri nədir? Yəni bu ola bilər ki, valideyn komitələri, məktəbin digər mühiti, yaxın ətrafındakı, bəlkə orada bir nəsə satan mağaza, hansısa bir parkın içindəki təmizlik işçiləri və s. Yəni məktəbin mühiti və yaxud məktəbin tərəfdaşları deyə bilərik biz. O məktəbin yaxın mühiti və uzaq mühiti. Bu, ümumiyyətlə, məktəbdə mental sağlamlığı inkişaf etdirmək üçün bu tərəfdaşların məsuliyyətləri nələrdən ibarətdir? First of all, thank you very much for highlighting the financial issue. It's really, I think, a good takeaway for the public schools that they're gonna know that sometimes they have excuses for not doing some stuff, and after this meeting, they will know that actually they don't need much of money to implement some stuff. Some things, like good things, are actually for free. But as you have correctly mentioned, the things is just need like to be able to strategize properly, to have a plan, to have a monitoring system and stuff like that. And I would like to ask my next question. Regarding the mental health issue, we talk about the climate and the environment in school. So let's talk about not staff and students only. Let's talk about other stakeholders. Let's talk about, for example, parents. How parents can be involved. Or for example, let's think about not just campus area, but something outside of the schools. There can be a store that they sell something. There can be a park, and there can be cleaners at the park. So there's immediate culture, and a bit if we go a bit further, there are lots of things going around the school, right? So how does people, stakeholders, what they can do, and what are their responsibilities in order to improve mental health? Again, that's quite a big question, isn't it? I mean, I'm gonna draw on my own recent experience in my answer, we actually started the ball rolling with mental health with our parents. We had online coffee times with our parents, and we said to them, we're aware now is a tough time for everyone, for adults and for children. So we would like to get you together and just listen to you and see how you're coping with that. So I mean, that was one immediate way that we involved our parents. We sent some information out, some advice about mental health and how they can promote good mental health in their children. And we invited them to have a conversation with us. And a lot of people weren't really sure how that would go because they were kind of a bit uncomfortable because of the stigma that mental health has. You know, people don't want to be thought to be weak or to have some congenital defect. There's all these kind of unfortunate stigma that exists about mental health. But actually, when we opened the subject in the parent coffee times, it went really, really well. And the parents were deeply appreciative that we started it. And I think we, made a really nice and pleasant connection with our community there.
Another aspect of what Qoşqar was alluding to is charity projects. What's the name of the charity project that we're doing in aid of the children who suffered from Qarabağ War? Do you know the name of it? I'll say Nazir for the audience. Deməli biz 2-ci Qarabağ müharibəsində Allah rəhmət eləsin şəhid olmuş qazilərimizin və zərər çəkmiş ailələrin uşaqları üçün bir onlayn yarmarka təşkil etmişik və oradan əldə edilən bütün vəsaitlər bizim o gözəl balalarımız üçün xərclənəcək. Yeah, so we some of my colleagues, I believe it was 2 of our students. Yes, one of them was Said Al-Asgarov, and who was the other one? I think it's her name like Isla or something. I apologize. One of the audience who are watching from our school, please can you type the other student's name? It's really important. We acknowledge him as well. But yeah, they suggested we did this project, and it was wonderful, really, because it linked to the 5 ways to well-being. And the 5 ways to well-being was kind of our way to help students tease their way into a very complex subject. Because you saw my mind map, it's like, it's all over the place. And when you start reading about mental health, some of the stuff's really academic. Some of the stuff is about a scattergun of subjects. And so when I think about this, a certain quote pops into my mind, and I'm going to screen share that quote. Let me see, where is this? Here we go. This is a Charlie Munger quote. You can't really know anything if you just remember isolated facts and try to bang them back. If the facts don't hang together in a lattice work of theory, you don't have them in a usable form. Now that's why we made our animated movie focusing on the 5 ways to well-being, because it's a potentially quite esoteric subject. Actually, I'm not sharing my screen yet. Let me just correct that. That's the Charlie Munger quote, only in English, I'm afraid. But it's a quite esoteric subject, and it's quite a complex subject. So you need some kind of a lattice work of theory to sort of hang this on before you can start to understand it. I mean, I certainly did, because when I started as an adult researching this, I was like, okay, so we've got mindfulness, and we've got yoga, and we've got cognitive behavioral therapy, and this, and we've got that. So anyway, we found this frame, the 5 ways to well-being, and these are connect, be active, take notice, give, and keep learning. And we made an animated movie so our students could start to practice behaviors which would give rise to mental health. Deməli, Qoşqar müəllim, siz çox düzgün vurğuluyorsunuz ki, digər tərəflərdə maraqlı şəxslərdə bəs bunun bir tərkib hissəsi ola bilərlər. Məhz biz elə bu mental sağlamlıq mövzusuna doğru ilk addımlarımızı valideynlərlə birgə atmışıq. Məhz məktəbimizdə biz valideynlərlə onlayn kofe iclasları təşkil etdik. Hərə bir çaşqı kofe gətirirdi və kompüter qarşısına keçirdi və biz müzakirə etməyə başlayırdıq ki, bildiğiniz kimi karantin müddəti ola bilsin ki, bəzi ailələrdə biraz çətin dönəm ola bilərdi ki, bu normaldır. İlk öncə bəlkə də insanlar bu mövzudan danışmağa biz düşünürük ki, çəkinərlər, fikirləşirlər ki, bu zəiflik kimi qarşılana bilər və əfsuslar olsun ki, bir stigma var ki, bu hansı bir defektdir, halbuki biz bilirik ki, bu belə deyil. Əslində biz valideynlərlə bu mövzu barəsində danışmağa başlayanda ki, bunda həmin o görüşlərdən öncə onlara məlumat xarakterli prezentasiyalar, araşdırmalar da göndərmişdik ki, onlar istinad edə bilsinlər və doğrudan da gördük ki, valideynlər buna çox pozitiv yanaşdılar və doğrudan da iclaslardan minnətdarlıq hissi ilə ayrıldılar. Ona görə də biz düşündük ki, siz icmanın burada oynadığı rol həqiqətən də çox böyükdür. Və məsələn, mental sağlamlıqdan danışanda daha öncə biz gördüyünüz kimi mind map var idi. Orada müxtəlif həddindən artıq çox ifadələrdən istifadə olunmuşdur. Lakin biz rifaha aparan 5 istiqamət adlı daha öncə yəqin ki gördünüz, orada piktogram var idi. 5 istiqamət var idi və biz oradan yola çıxdıq. Məhz nəyə görə cənab Finç həmin o yarmarkanı qeyd etdi. Çünki orada onlardan biri də paylaşmaqdır. Biz insanlar nə qədər paylaşsaq, nə qədər kiməsə belə deyək, fərqi yoxdur, maddi və yaxud da mənəvi dəstək, yardım göstərsək, o nəinki o şəxsə, eyni zamanda bizim mental sağlamlığımıza da çox pozitiv təsir göstərəcək. Çox belə deyək, pozitiv bir
Yəni ki, sırf bu 5 istiqamətlə tanış olsalar, izləyicilərimiz çox yaxşı olar. Çünki o birisində akademik tərəflərdən başqa digər tərəflərdə yer almışdı. Orada qeyd olunmuş aforizmi də qısa olaraq tərcümə edeyim. Bilirəm, vaxtımız limitlidir. Ümumilikdə, yəni söhbət ondan gedir ki, məsələn, əgər siz hansısa bir faktları, mən öz sözlərimi deyim sizə, əgər məsələn hansısa sözlər, bir faktları yadınızda saxlayırsınızsa, sadəcə olaraq nəyisə istinad etmədən, o sizə lazım olan anda siz onu istifadə etməyinizə kömək olmayacaq. Yəni, nələrsə yadınızda saxlayanda, hansı bir faktları əzbərləyəndə və yaxud da tanış olanda, onları hansısa vahid bir mövzu altında mı və yaxud da bir özlər arasında bir bağlılığı tapmalısınız ki, onlar sizin yadınızda qalsın. Yəni, ona görə də bu 5 istiqamətin necə bir-biri ilə bağlı olmasının vacibliyini sadəcə olaraq vurğulayırdı. You're muted, Mr. Çox üzr istəyirəm. Mən bir də bunu qeyd edim. Və biz Qoşqar müəllim, biz MTK olaraq bir video hazırlamışıq. O YouTube-da var. İstəsəz tanış ola bilərsiniz. Bəs mental sağlamlıq nədir? Bunu belə desək, çox sadə dildə istənilən kontingentdən olan izləyicilər baxıb doğrudan da anlaya bilərlər ki, bəs mental sağlamlıq nədir? Və orada 5 istiqamət, rifaha aparan 5 istiqamətdə aydın şəkildə öz əksini tapıb. Bunu da qeyd etmiş olun. Just one last point as well. We were really keen to make our parents understand their well-being is important as well. So we were talking about this very simple but powerful idea of the oxygen mask principle. You know, when you go on an aircraft, you put on your own oxygen mask before you put the oxygen mask on your child. And I think, you know, that really resonated with people because it's not only children who are struggling at this time. The unstable transitions, the kind of grieving, the economic hardship, all of the things that are impacting children in a different way are impacting adults too. So our parents were great with these coffee times and they responded really well to this. Bir də son olaraq bir şey qeyd edim. Biz bir daha vurğulamaq istəyirik ki, tək bizim şagirdlərimizin, müəllimlərimizin deyil, eyni zamanda bizim valideynlərimizin də, şagirdlərin, valideynlərin də rifahı bizim üçün prioritet məsələlərdən biridir və biz həmin o prezentasiya zamanı bu slaydı da sizə paylaşdığımız kimi onlarla da paylaşdıq və burada çox sadə, amma doğrudan çox güclü bir prinsip var. Təyyarədə yəqin ki, fikir vermişik, stüardessalar bizə başa salırlar ki, hansısa bir hadisə baş verərsə, siz maskanı birinci özünüz taxın, oksigen maskasını, sonra isə övladınıza. Bəs o prinsipi həyatda da ailənizdə daşısanız çox yaxşı olar. Məsələn, ana, ata hansısa çətinlikdən keçə bilərlər. Burada daha öncə dediyiniz kimi kimsə rəhmətə gedə bilər. Ailədə məsələn hansısa bir maddi sıxıntılar ola bilər. Mövzular müxtəlif ola bilər və əgər ana, ata özləri rifahı yerində deyilsə, təbii ki, bu uşaqlarda da öz negativ, uşaqlara da negativ təsir göstərəcəkdir və biz bunu valideynlərə qeyd bildirdik və doğrudan da valideynlər bunu çox, bu ideyanı, bu mövzunu çox pozitiv qarşıladılar. Çox təşəkkür edirik Mr. Reymond. Bizi izləyənlər çox təşəkkürlərini bildirirlər, salamlarını çatdırırlar və bir neçə suallarını onların biz artıq cavablamış olduq. Və mən sizin təcrübənizdə bu işin monitoringi necə aparılmalıdır və siz o keçirdiyiniz mental sağlamlıq həftəsində yenə bir soru keçirdinizmi? Şagirdlər əvvəl necə idi, sonra necə oldu? Yəni buna ümumiyyətlə mental sağlamlığa məktəbdə nəzarət, monitoring necə olmalıdır? First of all, thank you very much. And actually, we have viewers who are thanking us and greeting us, and we have covered some of their questions. And so there's another question regarding the monitoring of this process. Like we had the week devoted to this topic. How would it monitor? Did we have any kind of questionnaires or like things like that we could refer to outcomes in order to know like what children were thinking before that week and what do they think after it? Yeah, I mean, gathering data is really important with mental health, and the challenge with this is not only to initiate systems, but to make sure they're ones that harvest something of use, because harvesting good data on something like mental health requires a certain amount of precision and skill. So before our mental, before our mental health week,
we issued a survey to our parents and to our secondary students, and it was a mental health attitudes questionnaire. And the function of that was to allow us to understand what they knew already and to understand the audience's entry point into the topic. So I can share an example of one of the questions that we asked. Here's one. Number 8, people who experience mental strain or mental illness are usually violent and dangerous. Now, as you can see, most people disagreed, which is good because it made us realize that people understood that people who are depressed or having sleep problems or lower level mental strains are not violent and dangerous, but a lot of people disagreed or weren't sure. So these kind of questions helped us to understand who really understood what the subject matter was and who needed some support in different areas. I think as well, when you enter a subject like mental health as a school, there's lots of different ways you can gather data. Some schools use a system called zones of regulation, and I've got a graphic here, which is zones of regulation. I'll just try and get that to show you. Yeah. I'm afraid the IT is not playing ball. Basically, what zones of regulation means is you have different emojis for your emotions. And when you come to register in the morning, either for the whole year, every day, or for certain months, the teacher will say, can you fill out a card in the morning? And that provides the wellbeing committee or the senior leadership team with some data they can use about the students. I'm really keen to share that image. Actually, I can enlarge it, but it doesn't seem to want to play ball. Okay. It doesn't work, I think. Yes, PPT doesn't work at one point. Yeah, I can't find the zones of regulation image to share with you, but all it really is emojis, and it says upset, sad, calm, happy, and it graduates up to feeling angry and this kind of thing. And you simply ask the students, how are you feeling this morning? And then you harvest that data over a period of time. And that's quite a good information source as one form. But I mean, as you correctly say, the data is important. Something else, we used to do pupil attitudes to self and school tests, which was a computerized test. And it asked the students questions about how they felt about their teachers, how they felt about themselves. And this generated quite rich data, which gave you really good pointers and a roadmap about each individual's self-esteem. But it could also help you to identify problems in the school, classes that weren't enjoying their lessons, and then you could dig deeper into that, or perhaps teachers who weren't connecting with their classes. And often you'd find it was something like it was a class that was 80% boys and they weren't relating to a female teacher, or vice versa. You could quite quickly identify what might be the driver behind this and then do something to kind of improve that relationship if there was a disconnect there. So past tests were really powerful and useful in some previous schools where I've worked. Bəli, sizin düzgün qeyd etdiyiniz kimi məlumat toplamaq çox önəmlidir. Xüsusilə də bəzi məktəblərimiz daha öncə qeyd etdiyiniz kimi bu sistemi artıq yaratmaq istəyirlərsə özlərində, bəzi məktəblərində məlumat toplamaq çox önəmlidir. Məsələn, bəli, biz bu həftəni keçməmişdən öncə valideynlərimizlə, yuxarı sinif şagirdlərimizlə bir sorğu apardıq, sorğu keçirdik və məqsədimiz bu sorğunu aparmaqda bilmək istəyirdik ki, onların bu mövzuya münasibəti nədir və bu mövzudan nə qədər xəbərdardırlar. Və sadəcə sırf belə daha çox dedim ki, başlanğıc səviyyədə olan sualları ünvanlanmışdı o sorğuda da. Orada ekranda daha öncə gördüyünüz kimi 8-ci sual vardı və sual bundan ibarət idi ki, məsələn, kiminsə mental sağlamlıq problemləri varsa və yaxud da əziyyət çəkirsə, demək bu insan çox kobuddur, hər kəslə pis rəftar edir və orada bizim 3 variant var idi. Mən bundan razıyam, mən bundan razı deyiləm və yaxud da ümumiyyətlə əmin deyiləm. Əlbəttə ki, əksəriyyət bu fikirlər razı deyildi, amma bu qaçılmaz bir reallıqdır ki, bəzi insanlar ümumiyyətlə bundan xəbərdar
deyildilər və bəzi insanlar ümumiyyətlə bu fikirlə razı idilər ki, çünki bəlkə də mental sağlamlıq dedikdə nə nəzərdə tutulduğunu başa düşməmişdilər. Çünki biz burada kimsə məsələn dediyim kimi yuxusuzluqdan əziyyət çəkirsə, kimsə bəzən kədərlidirsə, bu hələ də insanın problemləri olmağı demək deyil. Bir də ki, cənab Finç sizinlə paylaşmaq istədiyini belə deyək, sözlərlə ifadə edək ki, deməli, bəzi məktəblərdə tənzimləmə zonaları var. Bu nə deməkdir? Şagird bu məktəbdə hər gün baş verə bilər, hansı ayda məxsusi bir gün ola bilər. Məktəb onu belə deyək, nə qədər tezliyini məktəb özü müəyyən edir. Deməli, orada yəqin telefondakı emojilərdən hamımız tanışıq. Məsələn, mən sevincliyəm, mən kədərliyəm, əsəbiyəm və s. və axır. Uşaq məktəbə gələndə müəllimlər xahiş edirlər ki, uşaqlara qeyd etsinlər və yaxud da çəksinlər ki, mən bugün özümü necə hiss edirəm. Doğrudan da belə bir primitiv texnologiya, belə deyək, tələb etməyən yolla da məlumat toplamaq olar. Eyni zamanda məlumat toplamağın avantajlarından da danışaq. Bu, məsələn, məktəbdə rifah komissiyası varsa, ümumiyyətlə rəhbərliyə doğrudan da istinad etməklərinə kömək olacaq bir vasitədir. Çünki ola bilsin ki, sinifdə hansısa bir bəlkə bağlılıq yoxdur. Bu bağlılıq ola bilsin ki, hətta müəllim və şagird arasında da ola bilər. Bu nə demək? Buna bir misal olaraq çəkim. Ola bilsin ki, məsələn, sinifdə sinif rəhbəri xanımdır. Uşaqların da 80% oğlanlardır. Və birdən olur ki, uşaqlar, məsələn, müəllim nəsə deyəndə özlərini sanki müəllimə uyğunlaşdıra bilmirlər ki, çünki o əks cinsin nümayəndəsi olduğu üçün. Və yaxud da ki, əksinə olur. Müəllim, kişi müəllim olur, qızlar fərqli düşünürlər və sinif arasında bu bağlılığı qıra bilər. Ona görə məhz belə məlumatları toplamaq çox önəmlidir ki, rəhbərlikdə həmin o komitetdə bilsinlər ki, bəli, ekranını görürsünüz ki, məhz bunun səbəbi nə idi ki, onu düzəldə bilsinlər. Çok güzel. Çok maraqlı bir üsuldur. Bir monitoring aparmaq üçün. Çünki əziz izləyicilər, məlumdur ki, həqiqətən də məktəbdə uşaqların xoşbəxtmi, ortabaxmı, yoxsa özlərini bədbəxtmi hiss etdikləri çox vacib bir amildir. Çünki biz insanlara sadəcə dərs öyrətməklə mükəlləf deyilik. Buna görə bəzən bəlkə də dərsə Mr. Reymond razısınızmı bilmirəm. Bəlkə də bu sualla başlamaq lazımdır. Xoşbəxtsinizmi? Onların xoşbəxtliyi bizim üçün önəmli olmalıdır. Elə deyilmi Mr. Reymond? Və biz onları xoşbəxt gələcəyə hazırlamırıq. Elə həyatın özü bir məktəbdir və məktəb özü bir həyatın bir hissəsidir. Ona görə bu məktəbin içərisində, divarları içərisində biz onları xoşbəxt etməliyik. Əgər etmiriksə, bəlkə də bu bir, bəlkə də 4 divarı olan başqa həbsxanalar kimi başqa müəssisələr olacaq və xüsusilə də pandemiya dövründə məncə şagirdlərin xoşbəxtliyi çox əhəmiyyət kəsb edir və ona görə də valideynlərin prosesin içinə qatmaq çox önəmlidir. Xüsusilə bu təşəbbüsünüzə görə mən sizə təbrik eləmək istəyirəm və belə bir sual sona yaxınlaşarkən belə bir sual qoymaq istəyirəm. Siz öz məktəbinizdə belə bir fəaliyyətlərlə, belə bir həftə keçirməklə nəyə nail oldunuz? Yəni, məqsədlərinizə çata bildinizmi və məqsədləriniz nə idi? Yes, actually, first of all, it's a very good tool to use. It's a good suggestion for schools, and obviously it's very important for our students to be happy. And I think probably one of the very first questions that the teachers should address before coming to the class, that are you happy today? Because school isn't just a part of life. School is daily life within school is like a life itself, and we actually have to prepare our students for the life, like the real life, and we have to make sure that our students are happy, especially during the lockdown, especially in the pandemic, because if we don't make our students happy within these walls, it may not be different from any other prison, unfortunately. So Qoşqar Məhərrəmov has a question. As a school, he also mentioned that it's very important to involve the parents to this process, and I would like to congratulate you on your initiatives. So as a school, obviously before implementing all of this, you had some objectives and some aims and goals. Did you
reach them? And like, if yes, please tell us what have you reached within this process. Unmute yourself, please. Yeah, I mean, the point you make about relationships is a really good one, Qoşqar. That's absolutely vital. And we've had training in the past on growth mindset in our school, and it's quite specific, and it's to do with really making sure, his growth mindset is a great idea, and teachers generally warm to it, but it's much harder work to achieve growth mindset as an institution than you might first suppose. So we've done a lot of work on changing those attitudes and improving those attitudes, and hopefully that will impact on the relationships. I mean, concerning the question of what objectives we aimed for, I'll go back to my, if you don't mind, I'll just share my screen again here. So when we started our mental health week, these were the objectives. We wanted to begin a conversation about something people don't like talking about. We wanted children to learn some very basic self-regulation strategies, a little bit about yoga, a little bit about physical exercise, a little bit about how self-expression is good for you. We had our Karabakh giving project, so we taught children that giving activates the reward centers in your brain. So self-regulation strategies. Then we also wanted to give something back to the community in Baku. We recognize that we are, we're a school that has to take a leading role in these things, like all schools, but particularly as the Heydər Əliyev school. And so that's why we made the first animated movie about mental health in Azerbaijani language with English subtitles. So I believe that we achieved the fourth point, which was to demonstrate our commitment to mental health and to the wider community, and also to really give something back to not only our own school, but other schools as well. So I don't mean to sound self-important about that, but I personally was very proud that we did make the animated movie and we did have the panel discussion, because I thought those were really excellent things to do. And I can really imagine that there'll be a child in Şəki or a child in Gebele whose life will be better as a result of those in some residual way. So we've done our part, and the task is for everyone to do their part. Bəli, Qoşqar müəllim, ümumiyyətlə düz vurğulayırsınız ki, münasibətlərin düzgün qurulması çox önəmlidir və bilirsiniz, biz hətta mən tarixdə deyə bilərəm, 2019-cu ilin oktyabr ayından başlayaraq biz growth mindset deyilən bir anlayış var, gördüyünüz kimi inkişafa doğru, beynimizi biz daha çox inkişafa doğru, belə deyək, bir növ tənzimləyirik və biz düşünürəm ki, ümumiyyətlə məktəb daxilində davranışların düzgün olması və yaxud da davranışları düzəltməyə doğru inisiativa göstərildikdə hər şey artıq bir növ öz yerini tapmış olur. Biz buna görə başlayanda da ilk öncə çox bəsit bir mövzulardan mı deyək, fikirlərdən mi başladıq? Ümumiyyətlə bir növ söhbəti başlatdıq, belə deyək bir növ. Və biz fikirləşdik ki, demək uşaqlar yoga ilə məşğul ola bilərlər, idmanla məşğul ola bilərlər, bəs daha nələr edə bilərlər? Məsələn, biz bura misal olaraq bir daha deyim ki, məsələn, bizim İkinci Qarabağ müharibəsinə dair olan yarmarkamızda bura misal olaraq göstərmək olar. Bilirsiniz, biz bunları deməkdə məqsədimiz bir növ sırf bəlkə də belə deyək, hamı tanısın, bilsin məqsədi ilə deyil. Sadəcə olaraq biz Heydər Əliyev adına olan bir məktəb olduğumuz üçün biz özümüzdə bu bir flaqman rolu oynamalı olduğumuzu anladıq və məqsədimiz sadəcə olaraq tək öz məktəbimizin mental sağlamlıq haqqında belə deyək, biliklərini artırmaq deyil, eyni zamanda daha geniş icmaya açılmaq. Biz istəyirik ki, bizim respublikamızda hər kəs bu mövzudan xəbərdar olsun və ona görə də bizim həmin o videomuz Azərbaycanda ilk olaraq bizim məktəb tərəfindən hazırlanmışdır. Video öz Azərbaycan dilindədir, ingilis dilində subtitrlarda verilmişdir. Və bizim məqsədimiz ondan ibarət idi ki,
sırf MTK kampusunda təhsil alan hansısa bir şagird deyil, eyni zamanda Azərbaycanın istənilən bölgəsində olsun, Şəki, Qəbələdə təhsil alan bir şagirdimiz, məsələn, bu mövzularla tanış olduqdan sonra bəlkə həyatı, ümumiyyətlə özünü belə deyək, tənzimləmə mexanizmi daha doğru, daha düzgün işləmiş olar və şəxsən mən öz adımdan deyim ki, bu mənim üçün çox önəmli idi və çox şadam ki, biz bunu etmiş olduq. Yəni ki, əsas sizin o sualınıza cavab olaraq ki, əsas məqsədimiz tək öz məktəbimizə deyil, digər məktəblərə də bu hissi aşılamaq idi. Düşünürəm ki, biz bunu etmiş olduq. İndi futbol dilinin desək, digər məktəblərdə. Çox gözəl, çox əla. Mr. Öner, xahiş edirəm, artıq bir saatı bir yerdəyik. Bundan sonra biraz daha çox qısa və konkret auditoriyanın suallarına cavab verərdik. Bir şagirdimiz soruşur, çox maraqlıdır. Deyir ki, mənim olduğum məktəbdə mən düşünmürəm ki, yaxşı bir servis var, bu mental sağlamlıqla bağlı bir dəstək mexanizmi var. Mən nə edə bilərəm? Now we're going to pass on to the questions from our beloved audience. We'll try our best to keep it quick. And there's a question from one of the students, and the question is, I don't think I have a mental health mechanism at my school. What I can do about it? Okay, well, I mean, thank you for the question. I would love to help that student. That's quite a broad question. I don't know if it's been lost in translation. That's a very broad question. I mean, what I can say is, if you have a very serious or specific problem, you're thinking about hurting yourself, you are having problems for sleeping months on end, or you are having difficulties with your eating, then my advice would be that's something where you do require the advice of a professional. And even though you may not have a psychologist or a counsellor in your school who can help you, I guess you would have to seek recourse in your community and see what support services or government or non-governmental organisations or charities exist there. So I want to kind of mention that note of caution, because I don't want to give someone who has a very, very potentially serious problem the wrong advice. If your problem is kind of occasional low mood, here we are. Yes. Right. If your problem is occasional low mood, I would say that the 5 ways to well-being are a really good starting point. So building some exercise into every day, little and often, just a small amount. Making sure that you have a trusted adult or a friend that you can talk to about your problems. You know, that can really, really help. Sometimes you have to be careful who you select for that, because you have to make sure that person is going to respond in the way you would like them to respond, but that can really help. Mindfulness, you don't need to have something in your school. There are apps for mindfulness. There are cognitive behavioral therapy courses for children that you can find online. Get involved in some charity work if that opportunity is available. And at a time like now, where you can be stuck in your house and there's less opportunity to socialise, if you get involved in your hobbies and you keep learning, if you pick up the guitar or you pick up a foreign language, these things can help. So really, there's 2 strands to my answer. If you're someone who has been unhappy for quite a long time, who is having sleeping or dietary difficulties or thoughts of hurting yourself, you must speak to adults about it, and you must seek the help of a psychologist or school counsellor. If that's not available in your school, you must look in the community and take advice about that. But the 5 ways to well-being might be an avenue to feeling a bit better if your problem is on a more manageable scale. I hope that helps the person. I hope it is a more manageable and less serious problem. Thank you. Təşəkkür edirik sualınız üçün. Ümumiyyətlə bu suala 2 cür cavab verə bilərik. Cavabı yəqin ki, siz özünüzdə tapacaqsınız. Məsələn, elə insanlar var ki, daha öncə qeyd etdiyimiz kimi daha ciddi problemlərlə üzləşirlər. Bəzən fikirləşirlər ki, intihar etsinlər, əfsuslar olsun ki, bəzən günlərlə, yəni uzun müddətlə, aylarla elə ola bilər ki, yatmaqda çətinlik çəkirlər. Bu kimi ciddi problemlərlə üzləşən şəxslərə məsləhət görülür ki,
mütəxəssislərə üst tutsunlar. Bu məktəbin psixoloqundan tutmuş, hansısa bir klinikada həkim, yəni bir sözlə mütəxəssis köməyinə mütəxəssisə üst tutmaq lazımdır. Əgər məsələn sizin daha çox belə deyək problemləriniz və yaxud da ki, özünüzü necə etməniz daha idarə edilə biləcək bir vəziyyətdədirsə, onda məsələn siz özünüzü də bir növ sağaltmaq deməyək, özünüzlə də məşğul ola bilərsiniz. Bu, məsələn, rifah aparan bir istiqamətlə tanış ola bilərsiniz və ora istinad edə bilərsiniz. Məsələn, sizin hobiləriniz nədir? Məsələn, onlarla məşğul ola bilərsiniz. Öyrənməyə davam edin, çünki doğrudan da öyrənmək, təzə biliklər əldə etmək, o da bizim mental sağlamlığımıza yaxşı təsir göstərir. Məsələn, müxtəlif tədqiqatlar var ki, hansı ki onlarla da tanış ola bilərsiniz. Bir daha dediyim kimi qısa cavab verin ki, yəni sualın cavabı özünüzdədir. Yəni əgər ciddi bir problemlərlə üzləşirsinizsə, həkimə, mütəxəssisə üst tutun. Əgər elə də ciddi problemlər deyilsə, dediyim kimi keçidlərə istinad edərək həyatınızı daha da gözəlləşdirə bilərsiniz. Məncə bu sualın bir yönü daha var idi. Zənnimcə şagird əslində deyirdi ki, məktəbimizdə nələr edilə bilər. Ona görə mən düşünürəm ki, bu Mr. Raymonda qulaq asdıqdan sonra məktəbi üçün bir təkliflər planı hazırlaya bilər. Actually, the question was about what I can do in my school in order to have this kind of system. But that's okay. After listening to Mr. Finch's suggestions and ideas, we're sure that that student will be taken away to his or her school and implementing these skills within there. Understand. Mən Növbəti sağlı auditoriyadan səsləndirmək istəyirəm. Təşəkkürlər var yenə. Thank you, Mr. Finch. Very useful information for everyone. Başqa bir məktəbimizdə, beynəlxalq məktəbimizdən birində müəllim işləyən Lalə xanım soruşur. Buyur ki, öyrənmə çətinliyi olan və ya məktəbə tam yeni qoşulan və ingilis dili zəif uşaqların təşkilatçılığı necə həyata keçirilir? Bu mənada mövzu ilə əlaqədar deyil. Bunu digər fənlərin akışı ilə yanaşır, balanslaşdırır və bilməlum olaraq təsdiqlənir. Yəni, ümumiyyətlə, bu sualı mən belə transformasiya edərdim isə, dərslərlə əlaqədar çətinliyi olan şagirdlərinizi necə balanslaşdırırsınız? Yəni, bəzən o ingilis dili öyrənmə çətinliyi ola bilər, bəzən deyək ki, öyrənmə çətinliyi ola bilər, sen dediyimiz special educational needs və ya belə bir şey. Yəni, ümumiyyətlə, öyrənmə çətinliyi ola bilər və yaxud yuxarı siniflərdə dərslər çoxdur deyib şikayət edən şagirdlərlə necə işlənilir sizin məktəbinizdən? Birləşdirdiyiniz üçün çox sağ olun. Qoşqar müəllim summarized the question. The question is about children who have special needs or need some support, for example, one-to-one support in certain subject. Actually, some high school students actually sometimes complain about having more and more subjects every year. So the question is, as a school, how do we deal with it? Well, the way we deal with it is we are quite clear on what we provide to the school. We are an internationally orientated private school with a strong national curriculum, and we are somewhat selective as a school. So really, the first thing we have to get right is we have to get our admissions policy right. When somebody comes to our school, we will say, yes, your child is the profile that we can help and educate, or no, your child will be better off in a different or a specialized environment. So the first thing we have to get right is our admissions policy. But I mean, we have various forms of support. We have English as a second language support. We have psychologists in the school. We have special needs specialists who have a background in autism and Asperger's and dyslexia, dyspraxia, how to do these kinds of things. So there are various support structures and support professionals who work in our school. But it's kind of hard to be precise about the details of that in this kind of forum. Təşəkkür edirik sualınız üçün. Deməli, biz bildiyiniz kimi milli dəyərləri qoruyan beynəlxalq yönümlü bir məktəbik və biz
şagirdlərim, belə deyək, potensial şagirdləri məktəbə götürərkən biraz seçici davranırıq. Ona görə də düşünürəm ki, hər bir məktəbin özünün qəbul şöbəsinin müəyyən qaydaları olmalıdır. Məsələn, biz deyək ki, məktəbə bildiyiniz kimi test yolu ilə uşaq seçilməmişdən öncə, məsələn, baxırıq nəticələrə, deyirik ki, aha, sizin övladınızın, məsələn, bu məktəbdə oxumaq üçün yetərli qədər potensialı var. Ola bilsin ki, hansı uşaq, elə uşaqlar olur ki, biz məsləhət görürük ki, o uşaq digər məktəbdə təhsil alsın. Ümumilikdə isə, məsələn, elə uşaqlar ola bilsin ki, onların, təbii ki, bu normal bir şeydir ki, müəyyən xüsusi köməyə ehtiyacları olur. Bunun üçün bizim məktəbdə baxır uşağın nə ki, hansı aspektdən köməyə ehtiyacı var. Ola bilsin ki, bu ESL, yəni ingilis dilini ikinci dili olduğu üçün çətinlik çəkirsə, bunun üçün müəllimlərimiz var, bizim psixologumuz var, məhz xüsusi dəstəyə, köməyə ehtiyac olan uşaqlar üçün bizim mütəxəssisimiz var. Məhz o mütəxəssisin iş təcrübəsində autizm uşaqlarla və yaxud da disleksiyadan əziyyət çəkən uşaqlarla iş təcrübəsi olduğu üçün bu da bizə öz-özlüyündə çox belə də işimizi aparmağa kömək olur. Siz müxtəlif mütəxəssislərimiz var. Biz konkret bilmirik ki, sizə məsələn hansı cavab lazımdır, amma qeyd edək ki, yəni bir məktəbdə bu kimi mütəxəssislərin olması və qəbul şöbəsinin qaydalarının düzgün tənzimlənməsi çox vacibdir. Son sualım icazə verin. The last question. Okay. Azərbaycanda şagirdlərin mental sağlamlığına zərər verən əsas amillər hansılardır? Qoşqar müəllim, koç kimi şagirdlərin mental sağlamlığında hansı problemlərlə rastlaşırsınız? Burada sualları Müjgan xanım, burada mən soruşma mövqeyindəyəm. Suallara cavab verməkdə növbəti görüşümüzə saxlayaq. Qısaca deyə bilərəm ki, bir çox mental sağlamlıq olur. Xüsusilə də valideynlərindən qaynaqlı, ailədə yaşayan problemlərdən, valideynlərin psixoloji problemləri, valideynlərin şagirdləri yükləməyi dərslə, deyək ki, bu kimi problemlər xüsusilə mental problemləri nəticə verir. Azərbaycan kontekstini bilmirəm, Mr. Reymond neçə ildir Azərbaycanda yaşayır. Sizcə dünyada, ümumiyyətlə sadəcə Azərbaycanda da məhdudlaşdırmaya bilərsiniz. Şagirdlərin mental sağlamlığına zərər verən əsas amillər hansılardır? Qoşqar müəllim has responded to the second part of the question, which was addressed to him because he's a coach, and the question was, while working with students, what usually are the reasons for students having mental health issues? And Qoşqar müəllim has responded, usually if you look if you get an insight, you can tell that actually it comes with the parents and a family itself. Sometimes parents have psychological issues, and sometimes they overload their students with lots of activities and homework, and obviously it affects students' mental health. And let's go now, jump back to the first part of the question that was addressed to you. Qoşqar müəllim actually is not sure for how long you have been working in Azerbaijan in order to respond to this question. But the thing is, according to your opinion, what are the main aspects that actually impact students' mental health? If you say, the question is, what the aspects actually damage students' mental health, according to your opinion? Okay. Yeah, I mean that's a very, I'll refer you back to my earlier comments about a mentally healthy school. So if you have a school where the communication within the school and the relationships between students and between staff and students are poor, this can be a driver for disillusionment and poor mental health. This can be, you're asking where the problems come from, yes? Yeah. Yeah, okay, I'm just checking. So a couple of times I've focused on kind of the wrong aspect of the question, so I want to get it right. Secondly, what is the working culture in the school? Is it a place where discipline is transacted in a fair way? Are children rewarded as well as sanctions? And when they've done something wrong, are they spoken to? Does a conversation occur? Is there some effort to make that child who's been bullying or hurting understands the consequences of their actions, why it's wrong? And then if they reflect in that way, they're less likely to do these things wrong in the future.
So if you get that wrong, then that can be a child is constantly getting punished and not understanding why, and that can be a driver of poor mental health. But it's something that you can get right. If you teach a reductionist curriculum where you only focus on the examination outcomes and a very limited range of subjects, this can be a driver of poor mental health. If you have an atmosphere in the class where teachers should have a utilitarian attitude, they should try and add value to all of their students. So if I'm a teacher, I should get as much satisfaction from making a below average student average as I should from the child who goes to the Olympiad. If a school is overly focused on that top 10% student and it really puts all its resources into them, it leaves 90% of the students being ignored and not valued. So that would be a driver of poor mental health. So really, if I take all of the things that I said you need to do to make a mentally healthy school and flip them on their head, that's where some of the problems can come from, in addition to the family issues and the external influence that Qoşqar also alluded to. Sizin bu sualınıza cevap vermək üçün daha öncə qeyd etdiyim məktəb mühiti məsələsinə qayıdaq. Doğrudan da istənilən bir məktəbdə məktəb münasibətlər və eyni zamanda kommunikasiya düzgün qurulmalıdır. İş mühitinin necə olması çox önəmlidir. Burada gərəksiz, çox sağlam bir iş mühiti olmalıdır, ədalətli bir iş mühiti olmalıdır və bir də ki, eyni zamanda məsələn, şagirdlər indi uşaqdırlar, onlar hansısa bir nəyisə doğru etməyə bilərlər. Uşağı məktəb təbii ki, bir nizam-intizam qaydaları var, bir disiplinar qaydalar var ki, məktəb uşağı cəzalandıra bilər. Amma uşağı əsas odur ki, məktəb uşağa hansısa bir cəza veriləndə uşaq doğrudan da anlamalıdır ki, aha, deməli mən hansısa bir səhvi etdim. Buna görə müəllim məndən oturdu, danışdı və bildirdi ki, mən bunu bir də etməməliyəm və nəyə görə məsələn mən bu cəzanı aldım. Əgər uşağa izah vermədən, məsələn, desək ki, filan kəs, okey, sən gedirsən, bunu səhv elədin, sən pissən və s. İlaxır, təbii ki, bu uşaq həmin o səhvi yenə də etməyə davam edəcək, çünki anlamayacaq ki, mənim səhvim nədən ibarətdir. Məktəb uşaqların mental sağlamlığı bir bu kimi hallarda belə deyək zərər görə bilər. Eyni zamanda da müəllimlər ola bilsin ki, kurikulum cəhətdən, akademik cəhətdən deyək ki, uşaqlar yüklürlər və əsas olaraq onların fokuslandığı dərslər deyək ki, buraxılış imtahanı fənləridir, imtahan fənləridir və digər fənlərə köklənmirlər. Bu da öz-özlüyündə uşaqların sinifdə sağlam atmosferanın, mühitin olmamağına gətirib çıxardacaq. Təbii ki, uşaqlara təsir edəcək. Bir də bir müəllim olaraq, məsələn, müəllimlər nəyə nəzərə almalıdırlar? Deyək ki, sinifdə təbii ki, bütün uşaqlar eyni deyirlər və elə uşaqlar var ki, biraz zəif oxuyurlar, elə uşaqlar var ki, çox yaxşı oxuyurlar və onlar hətta olimpiadalarda iştirak edirlər. Müəllim olaraq müəllim qarşısında hədəf kimi qoymalıdır ki, mən, məsələn, aşağı səviyyədə belə deyək, təhsil alan uşağı heç olmasa orta səviyyəyə qaldırmalıyım və bu prosesdən zövq almalıyım. Necə ki, olimpiadaya gedən uşaqdan zövq almalıyım. Yəni, məktəblər sırf o kiçik faizli təşkil edən o super ailə, belə super wunderkind uşaqlara köklənməli deyirlər. Yəni, sizin sualınıza cavab olaraq bu kimi məsələləri məktəblər nəzərə almasa, şagirdləri mental sağlamlıqdan əziyyət çəkə bilərlər. Bəli, zəhmət olmasa izləyicilərin daha bu sualına cavab verərdim, Reymond. Niyə görəsən deyir, dövr dəyişir və deyək, bir vaxtlar biz takip tükəndik, düşünmürdük ki, bizim mental sağlamlığımız zərər gördü və s. Amma indi bu bir məsələ halına gəlir. Əvvəllər belə bir məsələ yox idi heç kimin gündəmində. Amma artıq bunu tərcüməyə ehtiyac yoxdur herhalde. Çünki Pərvin bəyin mesajını Mr. Reymond oxudu. Niyə bu hal-hazırda bir məsələ halına gəlir, Mr. Reymond? Should I answer the question from having read it? Yes, please. Yeah, I mean... as complete as possible, Mr. Reymond, because... Sorry, I beg your pardon. Okay, I'll do it quickly. I mean, basically, I would say to the person who is asking the question with the greatest of respect, their experience is a subjective experience. I'm delighted that they happen to have a happy childhood and everything was fine. Their impression may have been that everybody had a happy childhood, but that probably wasn't the case.
there probably were some people around them, whether they were aware of this or not, who did have mental strain or mental illness. I mean, statistically, 20% of people do experience mental health difficulties in their life. And the truth is, because it's an embarrassing thing for some people to, or some people find it embarrassing, I should say, to disclose that, that number is undoubtedly much higher. So I would say nostalgia is great. We can all look back on the past and go, you know, we didn't have to think about mental health then, so why do we have to think about it now? But we will all be happier. The society will be more fruitful. The GDP will be higher. There'll be fewer people abusing substances, fewer people in prison. You'll have a generally happier environment if you do take mental health seriously. And the thing about mental health is it's like a spirit level. Everyone benefits. If it gets better for everyone in general. You can't really address it as an island. So I would urge that person to do some research, and maybe they might find that there were some mental health problems even back then. That wasn't very quick. Sorry, Qoşqar. I will try to be good then. Deməli, sualımızı ünvanlayan tamaşaçımıza ümid edirik ki, çox hörmət hissi ilə sadəcə bu suala cavab vermək istəyirik ki, ola bilsin ki, həmin o şəxsin fikirlərini, yəni bu subyektiv yanaşmadır, belə deyək. Ümumilikdə biz çox şadıq ki, həmin şəxsin çox xoşbəxt bir uşaqlığı olub və ümid edirik ki, hər kəs, bütün uşaqların xoşbəxt olarlar, hər bir şəxs təbii ki. Sadəcə olaraq ola bilsin ki, onun ətrafında elə bir insanlar olub, sadəcə onun xəbərdar olmayıb ki, belə insanlar var. Əslində araşdırmalar bizə göstərir ki, 20% insanlar bundan əziyyət çəkir və ətrafımızda tanıdığımız insanların mental sağlamlığının əziyyət çəkdiyi, belə deyək, şansı doğrudan da yüksəkdir. Sadəcə olaraq biz niyə elə bilirik ki, yoxdur. Bəzi insanlar bu barədə danışmağa utanırlar, çəkinirlər və biz elə bilirik ki, bu yoxdur. Əslində, belə deyək də, nə qədər mental sağlamlıq haqqında çox bilsək, bu mövzunu ciddiyə alsaq, insanlar fərdi götürəndə də çox daha xoşbəxt olacaqlar. Təbii ki, xoşbəxt fərqlər nə deməkdir? Xoşbəxt bir icma deməkdir. Və düşünürəm ki, əgər doğrudan da hamı mental sağlamlığı ciddiyə alsa, yəqin ki, həbsxanada olan şəxslərin sayı az olar. Aktiv maddələr qəbul edən və yaxud da narkotik qəbul edən şəxslərin sayı az olar. Ona görə də həmin o izləyicimizdən də xahiş edirik ki, əgər istəsə, biraz araşdırmalar aparsın və doğrudan da tanış olsun ki, belə bir şey var. Ona görə də bu mövzunu ciddiyə almaq mümkündür. Önemlidir. Bəli, çox təşəkkür edirəm. Və son sual, last question, Mr. Okay, I should respond again to the written question. Yes. Yeah, this is coming from audience, so it is actually not expected question. It is spontaneous. Oh, no problem, no problem. Yeah, I mean, I would say I have a lot of sympathy with what was his name, Babek, with Babek's position, because I think with really effective education systems, less can be more. And, you know, as some of the Nordic countries have demonstrated through their performance in PISA, TIMSS and PIRLS consistently over the last 20 years, or 15 years, let's say, those systems are doing really well by teaching with quality, but not overloading students. So I would agree. I think homework can be excessive sometimes, and we should look at ways of teaching with more quality, with more interest, and with less content and time. I think our children would benefit from that in terms of their achievement and their mental health. So I agree, Babek. Mən çalışım qısa deyim. Deməli, Vaqif müəllimin sual dediyiniz kimi ondan ibarətdir ki, bəzən müəllimlər uşaqlara çox ev tapşırığına yükləyirlər və son təhsil tarixini çox az bir müddəti qalmış təyin edirlər və bu uşaqlara necə təsir edir. Əslində, bilirsiniz, bu düzgün mən anlayışla qarşılayıram, düz buyurursunuz. Çünki məsələn elə Skandinaviya ölkələri var ki, artıq 15 ildir ki, bu təcrübəyə belə deyək, bu təcrübəyə üstünlük verirlər. Təbii ki, onlar dərsi keçirlər və çox keyfiyyətlə keçirlər. Sadəcə olaraq sistem artıq elə qurulub ki, onlar uşaqları çox ev tapşırığıyla, çox dərslərlə yükləmirlər. Ona görə də bu düşünürəm ki, uşaqları çox yükləməmək ki, uşaqlar vaxtlarını bugün bölə bilsinlər. Bu uşaqların nəinki mental sağlamlığına, ümumiyyətlə müvəffəqiyyətli olmaqlarını da gətirib çıxardacaq. Çox təşəkkür edirəm, Mr. Reymond. Çox minnətdaram dəvətimizi qəbul etdiyiniz üçün, iştirak etdiyiniz üçün.
Həqiqətən də çox faydalı, çox səmərəli bir görüş oldu. Bilirəm, bir çox məktəb rəhbəri, məktəb bu seminarı izlədi və müəyyən qeydlər apardı. Bu video burada qalır və bir çox insan sonradan yenə bu videonu izləyir. Töhfəniz üçün çox təşəkkür edirəm. Fəaliyyətlərinizdə uğurlar diləyirəm və bizi izləyənlərə mental sağlamlıq və mental huzur, xoşbəxtlik arzu edirəm. Sağ olun, gələn bələdçi verilişlərində görüşənədək sağlıqla qalın. Thank you very much, Mr. Finch, for accepting our invitation. It was our pleasure to have you here. I'm sure lots of schools, like their SLT members, have taken a lot. So I would like to wish everybody to have a very well-being and good mental health. And we'll see you next time. Thank you very much, Qoşqar. It's been an absolute pleasure being here. And thank you for some fantastic questions and an opportunity to reflect on a very interesting topic. Biz də sizə təşəkkür edirik, Qoşqar müəllim. Doğrudan da bizim üçün çox yaxşı bir ortam oldu və doğrudan da çox gözəl suallar ünvanlandınız ki, hansı ki mövzuya doğrudan da birbaşa olaraq toxunur. And thank you, Fidan, and thank you to our whole school community as well. Quickly get that in. You can't show that photo, can you? The one I'm screen sharing now is the very, very last thing. Because that's by our art teacher, Camilla Muradova and Ulvi Mamadova. That was the Obliteration Rooms project they did, based on Yayoi Kusama, a Japanese artist whose work is inspired by mental health struggles. So I thought that was a really lovely thing to share, and our students made those objects. Və son olaraq biz bir şəkil paylaşmaq istəyirik. Bu hal-hazırda bu installyasiya bizim məktəbimizin foyesindədir. Deməli, kim ki Kusama məşhur bir Yapon rəssamı var, onun işlərindən tanış olubsa, obliterasiya otaqları deyilən bir proyekti var və bu proyekti bizim incəsənət müəllimlərimiz Kamila xanım və Ulviya xanım həyata keçirib bizim şagirdlərimizlə birgə. Sadəcə olaraq onda mövzuya aid olduğu üçün paylaşmaq istədik. Thank you. Çox sağ olun. Əziz izləyicilər, məlumat verim ki, 2 gün sonra, yəni sabah yox, birisi gün, ayın 14-ü Elon Musk'ın anası, məşhur modelyer, diyetolog, May Musk T-Network Təhsil İşçilərinin kommunikasiya platformasının qonağı olacaq. Bizi izləyin, əminəm o da faydalı görüşlər olacaq. Bundan sonraki həftələrdə yenə Mr. Reymond kimi ekspertlər, mütəxəssislər bizim qonağımız olacaq. Sağ olun, sağlıqla qalın. T-Network'ün və TİA'nın səhifələrini izləyin. Üzv olmaq istəyirsinizsə T-Network.az saytına daxil olaraq T-Network'ə üzv olun. Yeniliklərdən xəbərdar olun. Sağ olun, sağlıqla qalın.